Həzrəti Rasulullah sallallahu aleyhi və aleyh buyurdu ki, Fatimə ummu əbiha. Fatimə atasının anasıdır. Bunun bir neçə izahını eşitmişsiniz indiyə qədər. Yəqinən biləm eşitmişsiniz. Eşitmişsiniz ki, Fatimə atasının anasıdır. Peyğəmbər sallallahu deyir ki, mənim anamdır. Yəni, mən ona anam kimi ehtiram edirəm. Doğrudur. Bu izah doğrudur. Eşitmişsiniz bu izahı. Çünki hər dəfə daxil olanda hədisdə varid olub ki, Peyğəmbər sallallahu durardı ayağa, qarşısına gedərdi, alnından öpərdi, Hakim Nişapuri deyir, əlindən öpərdi. Onun hədisində fərqlidir, müstədrəkdə. Və öz yerində əyləşdirərdi. Özün hardan durmuşdusa, orada Fatiməni, anaya necə övladı ehtiram eləyər, o cür ehtiram eləyirdi. Bu mənasını eşitmişsiniz bunu. Və bunun ikinci mənasını da eşitmişsiniz. Fatimə ummu əbiha, Fatimə atasının anasıdır. Fatimə ana kimi Peyğəmbərə qulluğundaydı. Biraz bundan öncə dediyim, Peyğəmbər ona ana kimi, övlad kimi ehtiram elirdi sallallahu aleyhi və aleyh. Amma indi isə xanım Zəhra ona bala kimi xidmət eləyir. Necə? Peyğəmbər salavatullah aleyh və aleyh Məkkədə ki o işgəncələr verilərdi. Evlərin damından dəvənin qarnını atardılar Peyğəmbər salavatlahın üstünə. Ayağının altına xurmanın liflərini tökərdilər, tikan tökərdilər. Peyğəmbər salavatullah gələrdi evə, xanım Fatimə Zəhra ana balasına xidmət eləyən kimi o balaca əlləri ilə Peyğəmbər salavatullahın üstünü təmizləyərdi, libasını təmizləyərdi. Bu izahı da eşitmişsiniz. Bu da doğrudur, bu da qəşəng izahdır. Üçüncü izahı da eşitmişsiniz. Fatimə ummu əbiha, Fatimə atasının anasıdır. Burada ana ərəb dilində yəni məstər, yəni kök. Yəni mənim nəslim Fatimədən davam eləyəcək. Bu da doğrudur. Mənim kökümdür, mənim əslimdir. Bu da doğrudur. Peyğəmbər sallallahu aleyhi və aleyh buyurdu ki, kullu bəni yunsab ilə əsəbətihim. Bütün anaların övladları öz nəslinə, yəni ata tərəfinə qayıdır. Ərəbcədə deyirlər əsəbə. Qayıdır öz ata tərəfinə. İlla bəni Fatimə. Fatimənin övladlarından başqa. Onlar mənim balalarımdır. Onlar mənə qayıdır. O nisbət mənədir. Ona görə bu da doğrudur. Fatimə ummu əbiha, mənim nəslim Fatimədən davam eləyəcək. Mən istəyirəm bugün dördüncü və fərqli bir izah deyim sizə. Baxın əzizlərim, ərəb dili sıradan bir dil deyil. Ərəb dili şərti dil deyil. Şərti dil nə deməkdir? Yəni biz 5 nəfər, 10 nəfər, 20 nəfər əcdadlarımız cəmlənib, deyiblər ki, gəl əşyaları adlandıraq. Deyib ki, məsələn, bugündən etibarən buna stol deyəcək, buna stul deyəcək, buna deyəcək divan, buna deyəcək pəncərə, buna deyəcək qapı. Bu cür şərti olaraq bunu qəbul ediblər. Belə şərtləşiblər. İndi birdən əgər bizim böyüklərimiz, bu dilin əcdadları, birdən əgər pəncərəyə qapı, qapıya pəncərə desəydilər, aləm dağılardı. Elə biz də indi pəncərəyə qapı deyərdik, qapıya pəncərə. Çünki bu belə qərar verilsəydi. Belə şərti olaraq qəbul olunub, biz də bu cür davam edirik. Amma ərəb dili və bir neçə başqa dillər də var ki, o dillər insanların arasında şərti olaraq yaranmayıb. Ərəb dili barəsində hədisdə varid olub Peyğəmbər salavatullahın kəlamında İsmail Peyğəmbər ilk dəfə 13 yaşında olarkən Cəbrail əleyhissalam ona ərəb dilini təlim elədi. Deməli, ərəb dili Cəbrail əleyhissalam ona təlim eləyib. Və elə Allah tərəfindən gələn dil olduğuna görə Allah sonuncu kitabını da o dildə nazil elədi. Çünki şərti dillərdə o mənanı o cür bəlağət və fəsahətlə təbir eləyə bilmərsən. Yaxşı. Bu Allahdan gələn, İsmail Peyğəmbərə nazil olan mələk vasitəsilə bu dil çox böyük incəlik və lətafəti var. Mövzum odur deyə geniş danışmıram, gəlirəm bu sözünə. Ərəblər deyir ana. Amma cəminə deyirlər umməhət. Allah Quranda deyir ki, Vallahu əxrəcəkum min butuni umməhatikum. Allah sizi anavızın bətnindən dünyaya gətirdi, analarınızın. Orada analar deyir umməhət. Analara, ana umdur, amma analar nədir? Umməhət. İndi
Əzizlərim yenə bilirlər, ərəb dili bilənlər bilirlər. Ərəb dilində qadın cinsində, qadın sözündə, kəlməsində cəmi artırmaq üçün əliflə ta kifayət eləyir. Məsələn, müminə cəmi necə olur? Muminat. Fatihədə dilləri, axundlarımız Allahümmə əğfir lil muminə vəl muminat. Yəni, mümin kişilər və mümin qadınlar, muminat. Muminə təkin muminə, nə artırdı ona? Əliflə ta, oldu muminat. İndi Azərbaycanca deyirsənsə, başa düşməyində ərəbcə bilmirsən, belə dinə. Dinən ki, məsələn, atı, 2 nərifi artırırsan, qadın cinsinin təkin sonuna olur cəm. Muslimə, yəni bir dənə müsəlman qadın, muslimat oldu, cəm, muslimat, görürsən, atı artırdı, muslimat. Fatimə, fatimat, fatimələr. 3-4 fatimə olsa, fatimat. Yaxşı. Və yaxud fəvatim də deyə bilərsən ərəbcə. İndi bu qaydaya görə axı anadırsa cəm nə olmalıydı? Siz deyin, cəm nə olmalıydı? Ummat. Atı artır da ummat. Niyə ummahat? O orada hardan gəldi? Maraqlı orasındadır ki, məsələn 10 canavar övlad dünyaya gətirib. 10 canavarlarda da ana vardı, onları dünyaya gətirən. Məsələn, 10 dənə o dünyaya canavar gətirən o dişi heyvanlar gələndə, ərəb deyəndə məsələn 10 dənə ana canavar gəlir. Ona deyir ummat. Ona ummahat demir, ummat. Amma insanın anasına cəm olanda deyir ummahat. O ha ilə fərqləndirir. İnsan anası ilə qeyri-insani ananı fərqləndirir. Digər canlıların, anaların fərqləndirir. Niyə? Nədə fərqlənir? Baxın əzizlərim, mən sənə 2 dənə fərq deyirəm bu günləri. Birinci fərq budur. Məsələn, canavarın anası and içər ki, mən dünyaya canavar gətirəcəm. Aslanın anası and içər ki, mən dünyaya aslan gətirəcəm. Amma insanın anası bu andı içə bilmir. Deyir, arzum var ki, balam yaxşı olsun. Amma hökmən yaxşı insan olacaq, deyə bilmir. Fərqə baxdınız. Məsələn, ana övladının adını qoyub Müslim. Bilmir ki, bu dönəcək olacaq Müslim ibn Əvsəcə, yaxud Müslim ibn Əqəbə. Bilmir bunu. Çünki Müslim ibn Əqəbə tarixdə özünə ad qazanıb. Deyiblər ona musrif, yəni israfçı. Amma nədə israfçı? Pulda yox ha. Musrif bi səfqi dəm, qan tökməkdə israfçı. İmam Hüseynin 61-ci ildə Kərbəlasından sonra hicrətin 62-ci ildə Mədinəni qana boyayan sərgərdə oydu. Yezid onu göndərmişdi, o Müslümü. Və Mədinədə o qədər qan tökdü, bu ləqəbi qazandı. Musrif bi səfqi dəm dedilər ona. Sonra qısaltdılar, elə musrif qaldı ləqəbi. Özdə Mədinədə kim sağ qaldı, bilirsiniz necə sağ qaldı? Müslim ibn Əqəbə onlardan belə beyət aldı. Boş məsələn desin ki, mən Yezdi xəlifə tanıyıram, beyət edirəm, qutardı. Yox, əl çəkmədi. Dedi, deməlisən ki, Yezdidə beyət edirəm. O mənim xəlifəmdir və mən onun quluyam. Bunu deməsin, öləcəksən. Yəni bunu deyitdirdi, sağ qalanlar sağ qaldılar. Yoxsa tökdü, qanların tökdü. Qadın, kişi baxmadan, uşaq, böyük baxmadan yaxşı. Amma Müslim ibn Əvsəcə necə? Onun da adı Müslim, bunun da adı Müslim. O da insan, bu da insan. İndi Müslim ibn Əvsəcəyə bax. Aşura günü can verir, İmam Hüseyin gəlib onun başı üstünə. Həbib ibn Məzahir də gəlib. Biri dostudur, biri imamı. Qısa danışıram. İmam Hüseyin əyləşdi, Müslimin başını qoydu yaralı halda dizi üstə. Həbib də onun qabağında dizlərini qoydu yerə. Dedi, Müslim, dostum, qardaşım. 2 nəfər bir yerdə gəlmişdilər də Küfədən Kərbalaya. Yol yoldaşı idilər. Küfədə də dost olmuşdular. Dedi, qardaşım, gedirsən mən də ardınca gəlirəm. Amma bilmirəm. Bilmirəm nə qədər yaşayacağım. Bir yarım saat, 1 saat, bilmirəm. Ona görə dost-dosta vəsiyyət eləyər. Nə vəsiyyətin var denən mənə. Nə istəyin var denən mənə. Səndən sonra nə qədər yaşayacağımsa onu həyata keçirməyə çalışım. Müslim ibn Əvsəcə bax, hamımız baxın mənə baxın. Barmağı ilə belə işarə elədi. Bax, İmam Hüseynin dizi üstədir. Dedi, Aleykə bihazəl qərib. Dedi, bu qəribdən müğayət ol.
Məndən vəsiyyət istəyirsənsə, mənim vəsiyyətim budur. Bu qəribdən bu qoyatu. Orada İmam Hüseyn ağladı və ağlaya bu kəlməni dedi ki, Rəhiməllah ləkə yəbnəl avsəcə, Allah sənə rəhmət eləsin, Allahın rəhmi sənə nazil olsun, avsəcənin oğlu. Sən yaşayarkən də bizi düşündün, ölərkən də bizi düşünürsən, özündən heç nə qalmayıb da. Heç nə saxlamamısan, məndən heç nə saxlamamısan. Dönmüsən bizə, ərimisən bizim məhəbbətimizdə. İlahi bizi Peyğəmbər və Ali Peyğəmbərin məhəbbətində ərit. Arzumuz budur, istəyimiz budur. Yaxşı, eyni insan, eyni adda insan, biri hansı məqamdadır, biri hardadır. Ona görə ərəb dili ayırır, deyir, insanın anasına cəmdə deyəcəm ummahat, digər canlılarda deyəcəm ummat, çünki fərq var. Bu bir. İkinci fərqi. İnsandan başqa bütün canlıların anası ancaq növün dünyaya gətirir. Öz növün, vəssalam. Yəni canavardır, canavarı, aslandır, aslanı, pələndir, pələn, növün dünyaya gətirir. Amma insan anası növlə bərabər bütün irsində olan əcdadının bütün fəzilət və kamilliklər, gözəlliklər növlə birlikdə dünyaya gəlir. Bunu genetika elmi sübut edir. Bu dinin işidir, bu genetika elminin işidir. Genetika elmi də bilirsiniz, yaşda son 5'i elmdir. Yaşda son 5'i elmdir, yəni ən sonuncu elmlərdəndir. Bir neçə sonuncu kəşf olunan elmlər var. Biri, məsələn, genetika elminin yaşına baxsınız, gedin maraqlanın, məsələn, 60-70 ilə çata ya çatmazdı. Çox tezdir, məsələn, yaranıb. Amma o qədər inkişaf eləyib, yaxşı. Elm bu günləri sübut edir ki, bunun işartıları bizdə Quranda var idi. Bunun hədislərimizdə var idi bunlar. İşarələr vardı. Məsələn, nümunə deyim sənə, qoy deməsinlər ki, bu iddia edir. Hüquq-ur risalə, Risalətül hüquq, İmam Zeynalabdin ağanın hüquq risaləsi. Tövsiyə edirəm, onu oxuyun, mütləq xüsusilə də cavanlara vacibdir onu oxusunlar. Risalətül hüquq Azərbaycan dilinə tərcümə olunub. Orada İmam Zeynalabdin ağa nə edib? Orada hüquq, haqlar, haqdan danışır. Atanın sənin boynunda haqqı, ananın sənin boynunda haqqı, müəllimin haqqı, ustadın haqqı, şagirdin haqqı, övladın haqqı, namaz, qıldığın namazın belə sənin boynunda haqqı var və s. Ancaq haqlardan danışır imam, 4-cü imamımız. Və orada atanın haqqından danışanda gör nə deyir? Deyir, va'lam, bil və agah ol. Nə özündə gözəllik görürsənsə atandandır sənə. Ona görə atavın haqqını saxlamaq, ehtiramını saxlamaq sənə vacibdir. Sən and verirəm Allaha, bu genetika ilminə işarədir. Özü istisnasız olaraq, bütün fəzilət, özündə əgər nə fəzilət görsün, nə gözəllik özün, ola bilər sənin namazının sayı atandan çox ola, o qəza qılmırdı, sən qəzada qılmır. Yox, bunu demir, əməldən danışmır, nəfsdə fəzilətdən danışırıq. Ruhda olan kamillikdən danışır imam. Ona görə nə öz ruhunda, canında kamillik, gözəllik, fəzilət görürsənsə, bilginən ki, o sənin atandandır. Və ona görə insan anasının ərəb dili ayrıdır. Buna ummahat deyəcəm, bilinsin. Bilinsin, bu dünyaya gətirəndə təkcə öz növün, yəni insanı dünyaya gətirmir. İnsanla bərabər əcdadlarda olan bütün fəzilət və kamilliklər, gözəlliklər insanla birgə dünyaya gəlir, doğulur. Sonra o fəziləti qoruyur, qorumur, saxlayır, saxlamır, artırır, artırmır, o ayrı məsələ. Amma dünyaya gəlir. İndi gəl indi bu izahdan sonra dönək Peyğəmbərin hədisinə. Fatimə atasının anasıdır. Yəni Fatimənin dünyaya gətirdiyi övladlar məndə olan bütün kamillik və gözəlliklər onlarda qərar tapıb. Hüseyn, yəni mən. Həsən, yəni mən. Ona görə dedi ki, Hüseyn məndəndir, mən də Hüseyndənəm. Bir dənə ucalı salavat deyin inşallah. Bu deməkdir, belə yanaşın, dərin yanaşın. Fatimə atasının anasıdır. Yəni Fatimə Həsən və Hüseyni fəqət dünyaya gətirməyib, Zeynəb Ümmü Kulsumu dünyaya gətirməyib. O sanki məni, çünki məni mən eləyən ki, o kamillik və gözəlliklərdə onlar hamısı qərar tapıb olardı. Xanım Fatimə vasitəsilə, ona görə o onların anasıdırsa, elə mənim anamdır.